uşaqlar mən günel məmmədova bu gün e, riyaziyyat 2-ci sinfdən yarpaq testinin izahına inşallah başlayacağıq. E, Deməli uşaqlar bu gün ilk səhifədən başlayırıq. Yəni 5-ci səhifədən səhifələməyəmsə başlayır. Yəni e, e, bu testlər mənim məlimdə olmadığı üçün e, çox sağ olsun bir valideynimiz şəkli çəkib atır. Ona görə də e, biraz şəkillər yəni tam görünməsə, yəni siz də öz kitabınızdan izləyə bilərsiniz. Demək 46 ədədinin modeli hansıdır? Uşaqlar, demək baxırıq. Demək 46 ədədində 4 dənə onluq var. Demək biz baxırıq, 4 dənə onluq. Baxın, A-da 2 dənə onluq var. B-də 3 dənə onluq var, amma 4-də C bəndində, yəni 4 dənə onluq var. Və təkliyimdə 6 olmalıdır. Baxın, A-da 3 dənə təkli var. B-də 6 dənə təklik var, amma onluğu 3 olduğu üçün 36 sayılır, amma C olur 46. Demək, 1-ci sualımın cavabı olacaq C. 2-yə baxıram. 78 ədədindəki onluq və təkliklərin sayı hansı variantda düzgün verilib? Demə uşaqlar, 78-də 78. Biz bilirik ki, sağdan birinci sağdan birinci olacaq təklik onluq və əgər burada bir rəqəmli olsaydı yüzlük. Yəni biz gələn e, mövzularımızda artıq minlikləri və digər digərlərini də keçəcəyik. Biz hələ ki onluq və təklikdən danışdığımız üçün baxın, demək təklikdə dayanıb 8 təklik, onluqda da dayanıb 7 onluq. Demək mənim cavabım olacaq e, A variantı 8 təklik 7 onluq 2-yə yazacam A Burda yerlərini sizi çaşdırmaq üçün səfsalıblar uşaqlar. Siz çaşmayın. Baxın, üstlərində yazın təklik və onluğu. Baxın ki, təklik 8-dir, onluqda 7-dir və beləliklə heç bir, yəni yanılma, səhv salma olmayacaq. 3-cü testə xuyuruq. Käpənəklərin sayı aşağıdakı modellərdə hansında düzgün verilib? Demək, Käpənəklərin sayı aşağıdakı modellərdən hansında doğru göstərilib? Demək mən sayıram. E, baxın, 4 dənə mavidir, 4 dənə çəhrayıdır, 4 dənə yaşıldır, 4 dənə də sarıdır. Artıq vurma cədvəlinə, yəni siz 4 dənə 4-ü toplaya da bilərsiniz. Yəni belə 4 + 4 + 4 + 4. Amma artıq vurma cədvəlini bilirsəsə 4 x 4-ü də hesablaya bilərsiniz. Yəni bunları toplasanız da 16 alınacaq, vursanız da 16 alınacaq. Demək mənim bir dənə onluğum var. Yenə baxın 16-nın üzərində təklik və onluq yazıram. Bir dənə onluğum var. Baxıram görüm onluqda neçə dayanıb. Baxın, hamısı A variantında onluqda 1 dayanıb, B variantında onluqda 1 dayanıb, amma C-də 4 dayanıb. Demək C ola bilməz. Ya mənimki A olacaq ya da B olacaq. Sonra təhliyə baxıram. Təhliyimdə 6 dayanıb. A-ya baxıram ki 1 2 3 4 təkliyi 4dür. Demək bu 14-dür, sayılmaz. Amma B variantında 2 4 6 6 dayanıb təklikdə. Ona görə də mənim cavabım olur B variantı. Keçirik növbətiyə. Aşağıdakı uşaqlardan hansı 87 ədədini düzgün yazıb? 87. Aha, hamsi yazıb baxaq. 87-ni yazmalıyıq. Mən yenə bu tərəfə çəkim səhifəni. Uşaqlar baxın B variantındakı 87 yaz. 7-ni düz yazmama 80 belə yazılmıraq uşaqlar. C variantındakı 78 yazıp heç onluğunu tamamilə səf yazıb. Demək B variantındakı qız yazılışını səf yazıb 80 yaz. 80. Amma A variantındakı qız tamamilə doğru yazıb. Demək 4-də mənim cavabım olacaq. A variantı. Keçirəm 5-ciyə alınan ədəd hansı ədəddir? Alınan ədəd hansı ədəddir? Demək, 2 təkli, 1 onluq. Baxın, yenə yazıram, təkli və onluq. Demək, 2 təkli, yəni təkliyin altına yazıram 2, onluğun düzərinə yazıram 1 onluq. Cavabım neçə elədi? 12. Demək, mənim cavabım 12-dir. A variantı. Sonra 6-cıyə baxırıq. Ədəd üçlüyündə sual işarəsinin yerinə uyğun gələn ədədi tapın. Baxın, 54 Demək, bunu uşaqlar 54-ü parçalayıblar həm təkliyə, həm onluğa. Təklik 4-dür, onluqda 5-dir. Demək, təkli hissəsinə yazıblar 4, bəs onluğa nə yazsınlar uşaqlar? 5 yazsalar, axı 5 deyil bu. Demək, nə yazmaladılar? 50. 50-də də neçə onluq var? Baxın kim yazıbsa doğru yazıb. 1 2 3 4 5. 5-də 5 dənə onluq olduğu üçün olacaq C variantı. Baxın, A variantında 3 dənədir, yəni 30-dur. B variantında 4 dənədir, yəni 40-dır, amma C variantında 5 dənədir, yəni 50-dir. Keçirik növbəti səhifəyə baxaq. 6-cı səhifəyə görək hardadır? 6. Aha, burada. Baxıram. Modelə verilən ədəd neçədir? Baxın, birinci onluqlar verilib, sayaq. 1 2 3 4 5 6 7. 7 dənə onluq var. Demək, mənim onluğum, yəni yenə yazıram, təkli onluq, yəni onluğum 7-dir. Təkliyə də baxıram. 1 2 3 4 5 5 75. Görə 75 var mı? Bəli var. Demək, yeddinci də olacaq. Ə, a, ə, bir dəqiqə. A variantı. 8 oxuyuram. Alifim fikrimdə tutduğu ədədi ifadə etmək üçün ayınur hansı ədədi deməlidir? Fikrimdə 6 onluq, yenə uşaqlar, fikrimdə 6 onluq yazıram, təklik və onluq. 6 onluq, aha, 3 təklikdən əmələ gələn. Təhliyə də yazdım 3. Demək hansıdır uşaqlar? 63, yəni C variantı. Sonra 9-cunu oxuyuram. 1 onluq + 4 təklik. Bir onluq üstəyə gələndə dördtəklik necə olacaq? 14. Necə yazım ki? 9-a 1 dəqiqə belə qarşısına yazaq. Demək, 1 onluq üstəgəl 4. Mən bir dəqiqə bu tərəfi silim. Ha, hə, bunu işarəsini böyüdə bilərik. qələmimi götürüm. <laughs> Demək, 4 təklik. Uşaqlar, yenə baxın, yenə yuxarısına yazıram çaşmamaq üçün. Təklik onluq, təkliyi nəçə oldu? 4, onluğa da 1. Demək, mənim ədədim 14'dür. Sonra aşağıları silmək yadımızdan çıxdı. Görək başqası yoxdur ki, bu tərəfdə yox. Aha. İkincidə deyir ki 13. 13də nədir uşaqlar? 1 onluq. Baxın, 13 yazacaq. Bu səfər tərsinə veriblər. 13. Demək, burada 1 onluq var. 3 təklik. Sonra 1 onluq, 6 təklik. 1 onluq. 6 təklik. Demək, nəçə olacaq? 16 16 olacaq. Növbəti də 10^7. Onun üzərinə e, demək, 10^7 nəçə olacaq? 1 onluq yazım məndə 10^7. Baxın, 1 17 eləyəcək. Yəni 1 onluq 7 təklik. belə qarşı-qarşılısında hamısına yazdıq. İndi keçirik növbətiyə. Ha, hə, demək aşağıdakı qarşılaşdırmalardan hansı doğrudur? Artıq hamısını yazmışıq, uşaqlar. Siz də bu sxemlərə baxın. Yəni karandaşla üstünə gedin. E, demək, baxın, 10-luq 4 təklik uyğun gəldi. Hansına? Ən sonuncuna. Yəni Əbirdən gedirik, yəni B variantı doğru olacaq. 9-a yazacaqsınız. Elə qoy yuxarıdan yazım. 9-a yazacaqsınız B variantı. Sonra keçirəyik 10-cu 10-cu testdən yazaq. Uşaqlar, əgər yenə deyirəm, görüntü keyfiyyətsizdirsə, yəni üzürlü sayın, yəni mənə çatan şəkil budur. İnşallah həmin vaidedimiz gələn dəfə daha effektiv çəkər, yəni işığını da yandırar, daha gözəl görərik şəkilləri. Demək, modellər veriblər bizə. Baxın, birinci də sarıda. Demək, baxırıq, 3 onluq var, 4 dənə təklik var. 3 onluq, 4 təklik. Baxıram, hamısında 3 onluq, 4 təklik yazıblar. Aha, birinci hamısında doğrudur. İkinciyə baxıram ki, 4 dənə onluq, 4 dənə onluq, 3 dənə təklik. Bu da eləyəcək C variantı. 11-i oxuyuruq. 11. Modelə verilən ədədlərin təkliklərinin sayı neçədir? Uşaqlar baxın, 10 dənə olanlar, yəni 3 dənə onluğu var, amma məndən təkliklərin sayını soruşur. Baxıram 1 2 3 4 5 6 7. 7 dənə də təkliyim olduğu üçün C variantını götürürəm. 12-ni yazıram. Hansı ifadə səhvdir? 46 ədədində onluqları sayı təkliklərin sayından azdır. Uşaqlar baxın, deyir ki, yəni 4-lə 6-nı müqayisə edin, əlbəttə ki, təklik çoxdur. Burada da deyir ki, Baxı, indi A-də deyir ki, 46 ədədində onluqların sayı təkliklərin sayından azdır. Uşaqlar, onluqları say görürsüz ki, təkliklərin sayı, yəni 4 kiçikdir 6. Bu doğrudur. Sonra deyir B variantı 39 ədədində təkliklərin sayı 3, onluqların sayı 9-dur. Uşaqlar, demək bu da səhvdir. Axı bizdə demək bizim variantımız olacaq B. Axı Burda onluqların sayı 3, təkliklərin sayı 9-dur. Görürsüz, sizi çaşdırıblar. Yəni 12 də oldu B. İndi uşaqlar yeni səhifə başlayır. Onu da növbəti videoda paylaşacağam. Hələlik